Çoxlarının spirtli içkilər arasında daha az zərərsiz hesab etdiyi pivə ilə bağlı bu məlumatı bilirdiniz. Sən demə, pivə ürək və damar sistemi üçün ən təhlükəli içkidir. Ekspertlərin fikrincə, pivə köpüyü kobaltla zəngindir. Kobalt isə ürək əzələsini həddindən artıq yükləyir. Bundan başqa, pivə qanı karbon qazı ilə doldurur ki, bu da varikoz, hormonal pozulma və beyin hüceyrələrinin dağılmasına səbəb olur. Ekspertlər pivənin asılıq yaratdığı barədə də xəbərdarlıq edirlər. Pivə istehlakını azaltmağa və ya ondan tamamilə imtina etməyə çalışan insanlarda titriyən əllər, quru ağız, baş ağrısı, zəiflik və tərləmə hiss edirlər. Əgər bir neçə qurtum pivə rahatlamağa və normal vəziyyətə qayıtmağa kömək edirsə, artıq narkoloqa müraciət etməyin vaxtıdır. İnsan ürəyi üçün ən təhlükəsiz içki isə qırmızı şərabdır. Orqanizm üçün zərər verməyəcəyi optimal doza həftədə 3-4 dəfədən çox olmayan bir qədəhdir. Daha çox faydalı məlumatlar əldə etmək üçün kanalımıza abunə olmağı unutmayın.